Mən Ahmet Şirəli, Öbəşdərət Üniversitinin İstismar Mələt Fakültinin 3-cü başlı tələbəsində. Hazırda Sputnik Parapolitin turu boyunca soruların kem axtamayan. Bir neçə mərtəbə Özbəkistan çempionatlarda farklı oyunu alıb gəlməyən. Yaxında boyu bitkən Bahrayn, Panama şəhərində Parasiya oyunlarda 6 medal sahibi oldum. Hazırda 2024 yıl Fransa dövlətində boyu bitədigən yazgı olimpiyadaya yaxşı tayyorlayarlık görüp bakmakta mı? Hazır gününde yurtumuzda imkanı çekilen sporcularla yaxşı şaraitler yaratılıp yormakta. Mən Cabbar Cəmal Ürgənc Dövlət Üniversiteti İstismar Mədəniyyət Fakültəti 3-cü kurs tələbəsi mən. Mən hazırda necə ulaqdır sport turu bilən şüqlənib gelmekta mı? Bu sahaya girip gelgenimde yaxşı müsabakadan ötkəzdik. Özbekistan Kubuğu, Özbekistan Çempionatı, hamma müsabakalarda faxırlı oranlarına gelip gelmekte mən. Bunday neticelerde erişimizde muhtaram prezidentimizin biz imkaniyatı çekilen yaşlarla yaratıp veriyorken şer-şeraitlerden onun ifadelerini gelmekte mən. Şu bilen bir gelikte üniversitetimiz tamamen biz imkaniyatı çekilen sporçilerle yaxşı şer-şeraitler yaratıp verilmekte biz ondan onun ifadelerini gelmekte mən hazır gününde. Yaxşı-yaxşı neticeler gözlətişke koldan ki gençe hareket kılamız.